yerli icra orqanları bizi eşitmirlər. Adiyyatı qurumlara məlumat verirəm, məhdud yazıram yönlüklə ancaq icra hakimiyyəti üzərinə, o da bizə baxmır. Bizi otağından qovur dəfələrlə. Mənim də bacım, bax, belə bu vəziyyətdə. Yəni, belə, bəli, bəli. Birinci qrup gözdən əlildi. Salam dəyərli izləyicilər. Zərdab rayonu SMU-21 adlanan qəsəbədə kirayədə yaşayan Qarabağ üçün, vətənin bütövlüyü üçün vuruşmuş, döyüşmüş qazimiz Mustafazadə Rauf Mərdanoğlu bizi Xoş dəvət edibdir və problemləri olduğunu bildirir. Zərdab rayonu Gözkom kəndində doğulmuşam. Bura ata evimdir. Bükətdə doğulmuşsunuz da? Bəli, bəli, Bükətdə doğulmuşuq. Ata evimdir bura. Ailədə 4 evladıq. Böyük bacım birinci qrup gözdən əlildi. Qardaşım, məndən böyük qardaşım var, vətən müharibəsi, 42-ci vətən müharibəsi, ikinci qrup ərildi. Siz də müharibədə olmuşsunuz da? 42-ci vətən müharibəsində olmuşam, mən 3-cü qrup əriləm. Bir də kiçik qardaşım var, o da hərbidə olubdur, 3 il dövlət sərhəd xidmətində işləyibdir. Buyurun qardaş, problemi danışın. Problem ondan ibarətdir ki, evdə şərait yoxdur, ailəlik, balaca qardaşım da ailəlidir, mən də ailəliyəm, bir böyük qardaşım bu nişanlıdır, hələ ki ailə qurmayıb. Evdə şərait olmadığına görə məcburiyyətdən, yəni dəfələn rayon icra hakimiyyətində bildirmişəm ki, yəni evdə vəziyyət acınacaqlıdır. Məişət çətinliyimiz var. Yəni burada 3 qardaş, bir bacı burada yaşamaq mümkündür. Bura yerləşə bilmirik. 3 otaqdır. 3 otağın da cəmi biri orta səviyyə demək olmaz. Yəni 30% hazırdır ortadakı evdə. Qalan evlər o 2 otaqdan kiçikdə yararsızdırlar. Düzdür, pol patalon var amma yararsız. Bəli, amma otaq var, amma yaramır da, yəni ailə üçün yaramır, ailə yaşamaq üçün yaramır. Bu da yəni bizim, mənim atamdır, anam yoxdur, vəfat edibdir. Belə yəni... Buyurun. Mən də Zahidov Mərdan, Qurbanəli oğlu, mənim uşaqlarımdır bunlar. Yəni elə şəraitim yoxdur, imkanım yoxdur. Birinci qüvvəli bir uşağım da var, yəni vəziyyətim ağırdır, mən də baxa bilmirəm. Bu problemlər üçün hara müraciət etmişsiniz, hansı qurumlara müraciət etmişsiniz? Yerli icra hakimiyyətinə müraciət etmişsiniz də? Bəli, yerli icra hakimiyyətinə. Bax, orada nə deyiblər sizə, nə kömək ediblər, nə deyiblər sizə? Köməklik yox, orada mən köməklik görməmişəm. Ancaq bayram günlərində 150-200, 250 belə maddi yardım ayırıblar. Yəni bayram payı deyilən bir şey ayırıblar. Yəni maddi yardımla bağlı heç bir köməklik eləmirlər. Yalnız məsələn, Qurban bayramında, Novruz bayramı, yeni il, silahlı qüvvələr günü belə bu hallarda 150 manat, 200 manat, 250 manat belə maddi köməkli yeriflər. Yəni, o da cənab prezidentin Bax, sizin əsas problemləriniz nədir? Əsas mənim problemim odur ki, mən indi hal-hazırda evim yoxdur. Müharibədən də 2020-ci ildə gəlmişəm dekabrın 7-si. Dekabrın 25-ində də köçüb getmişəm Zərdab rayonuna, kirayədə qalıram. Ta bu günə qədər. Yəni siz gəlirsiniz, gördünüz, yəni hər halda kirayədir. Ev içində müraciət etmişsiniz da? Bəli, ev içində müraciət etmişsiniz. Ev növbəsində yazılmışsınız da? Zərdab rayon icra hakimiyyətində qeydiyyata düşmüşəm dekabrın 8-dən. Adiyyatı qurumlarla görüşmüşəm. Neçə ildir siz ev növbəsində yanmışsınız? 2022-ci ildən dayanmışam. Dekabrın 8-dən dayanmışam ev növbəsinə. Yəni hələ də ev almamışsınız? Hələ də ev yox. Yəni dəfələrlə adiyyatı böyük rəhbərlərlə görüşmüşəm, onlayn görüşmüşəm, demişəm. Deyirlər ki, rayonda mümkündür, orada hələ evlər tikilmir, şəhərə qeydiyyata düş. Yəni belə bir çətinliklə rastlaşırıq ev sahibi olmaq üçün. Ona da yəni imkanımız yoxdur. Gedim mən şəhərə, qohumum yox, ağrəbəm yox. Tanıdığım bir adam olmadı, evə orada dura bilmirəm usta. Mən burdan istəyirəm, yəni mümkündürsə. Yoxdur, yəni köməkli olunsun, o Bakıya düşüm qeydiyyatı Bakıdan verilsin. Mən burdan səslənirəm cənab prezidentimizə, Ali Baş Komandanımıza, birinci xanım Mehriban Əliyevaya səslənirəm burdan. Yerli icra orqanları bizi eşitmirlər. Adiyyatı qurumlara məlumat verirəm, məhdud yazıram yönlüklə ancaq icra hakimiyyəti üzərinə, o da bizə baxmır. Yəni bizi otağından qovur dəfələrlə, gedirəm, müraciət edirəm, girirəm qəbulla. İcra başçısı? Bəli, bəli, cənab Mərdan Cəmalzadə ilə dəfələrlə görüşüm olubdur. Deyərəm ki, 100-dən artıq görüşüm olubdur. Yəni, deyəsə otağından qovubdur sizi? Hə, otaqdan qovubdur, torpaq məsələsi ilə əlaqəli. Söz verdi, vədinə xilaf çıxdı, eləmədi. İndi qalmışam bələdiyyə ilə döyüşdə. Həyatıyan torpaq sahəsi vermək istəyirlər. Yalandan yerin göstəriblər, pul istəyirlər. Ödəmişəm, indi çıxarışım vermirlər. Yəni belə, əlbəttə ki, uşağım xəstə oldu, dedim mənə kömək eləyin, uşağım müalicəyə əlaqəli, mənə köməkli olunsa olunmadı. Getdim onu bankdan 6000 kredit götürmüşəm, indi onu ödəyə bilmirəm, gündə də zəng edirlər, səni polisə verəcəyik, mənə hətta qorxu gəlirlər. Mənim imkanım yoxdur, mən deyirəm ki, mənə tutun basın içəri, canımız qutarsın. Ümid var ki, sizin problemləriniz həll olunar və səsiniz cənab prezidentə birbaşa olaraq çatar, sizə kömək olunar. Əlbəttə ki, qarşı tərəfin fikri olarsa, qarşı tərəfin fikrini də yarınlamağa hazırıq, əziz izləyicilər, xahiş edirəm.
videonu bəyənin, paylaşın və kanalımıza abunə olun. Yenə də ruhdan düşməyin qardaş, inanırıq ki, sizin problemlərinizi adət olan qurumlar reaksiya bildirər və sizə kömək edərlər. Bəli, hər yerə yazmışam. Bəli, mənim, gəlin bəri, burada da belə, mənim də bacım, bax, belə, bu vəziyyətdə, yəni belə, bəli, bəli, birinci qrup gözdən əlildi. Rəhmətin mamam 2016-cı rəhmətə gedirdi, ona qədər əl arabasına təmin olurdu, maddi yardım verirdilər. Bəli, bayram payına təmin edirdi, indi eləmirlər. Hmm. İndi 2016-dan bəri heç kim buna salam verir. Xəstəlik nədir? Anadan gəlmə gözdən əlildir, bəli. Hmm. Bu formada var. Yəqin tək gözdən əlilik problemi deyil də, başqa problem var. Hə də özünü idarə edə bilmir. Hə, özünü də idarə edə bilmir də. Bəli. Cənab prezidentə buradan səslənirəm ki, bizə kömək eləsin, bizə sahib çıxsın. Yer icra hakimiyyəti bizə kömək eləmir. Dəfələrlə deyirik. Bir ailədə 3 nəfər əlilik bizə heç adam yerinə də qoymur. Gedirəm, yazıram, pozuram, mənə hətta qorxu gəlirlər, şantaj yerlər, əlliyimi araşdırdırır. Mənə desən 53 əsistirəcəm, səni işdən çıxar rədd elətdirəcəm. Belə-belə ki, mənə hətta qorxular gəlir ki, yazmayın məndə. Mən də qalam çıxılmaz vəziyyətdə. Mən ancaq ümidim sizədir. Göydə Allah, yerdə sizədir ümidimiz ki, bizi xilas edin.